Qarabağ bölgəsi və ətraf rayonların su ehtiyatları açıqlanıb. Ekoloji və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov reala bildirib ki, Qarabağ bölgəsi və ətraf rayonlarda 14 çay, 9 su anbarı mövcuddur. Bu da ərazilərin su təminatının yaxşılaşdırılmasına böyük kömək olacaq. Çaylarımızdan, çox sulu çaylarımızdan əlbəttə ki, Araz çayıdır, Zəngilan, Cəbrayıl və Füzuli rayonlarının ərazisindən keçir. Tərtər çayıdır, Kəlbəcər, yenə gəlir, keçir Ağdərə və Tərtər Bərdə rayonlarının ərazisindən Kür axır. Həkəri çayıdır, Bərquşat çayıdır, Oxçu çayıdır, Bəsir çayıdır, nisbətən su ehtiyatları daha az olan çaylardan. Quru çaydır, indi olduğumuz anbarın özünü qidalandıran, köndələn çaydır və Xaçın çay və üzərində Xaçın çay anbarı. Və qeyd elədiyim ki, 9 da iri xırdalı su anbarlarımız var. Ən böyüğün su tutumu 1 milyard 620 min bu Xudafərin su anbarı. Qızqalası su anbarı və ən kiçiyi 2 milyon kubmetri, 1,8 kubmetri, 10 milyon kubmetri olan bizim bu Köndələn çay su anbarları. Yuxarı Köndələn çay su anbarı 9 milyon səhv edəmirəmsə və 9 milyon, 6 milyon, 5 milyon su qovuşan, məsələn 5 milyon yarım kubmetri ehtiyatı olan su anbarlardır. Bu anbarlar əlbəttə ki, bütün ərazini su ilə təmin olunmasında, həm içməli su ilə, həm suvarma su ilə təmin olunmasında azlıq edir və artıq dövlətin bununla bağlı proqramları işlənilir ki, gələcəkdə bu anbarların sayı artırılsın, olan sularımızı çox sulu aylarında toplaya bilək və suya daha çox ehtiyac olan aylarda bu sulardan istifadə edə bilək. Nazir müavininin sözlərinə görə işğaldan azad olan ərazilərdə yaranan əsas problemlərdən biri də transsərhəd çaylarla bağlıdır. Burada da transsərhəd çaylarımız var. Bərquşat çayıdır, Oxlu çayıdır. O dediyimiz Araz çayı hansı ki Ermənistan ərazisindən keçməklə Azərbaycana transfer olur və çox təəssüf ki, həmin çaylarda artıq bizim nazir tərəfindən həmin çaylar təmin olunmuş monitorinqlə nəticəsi göstərir ki, çirklənmə çox yüksəkdir və həmin sulardan təmizləmədən ya içməyə və yaxud da ki, suvarma sistemlərində istifadə olunması, yəni ki, bu məsələlər mütləq təmizlənməyə olunmalı, təmizləmə prosesləri keçməli. Bu daha çox Oxçu çayda və yəqin ki, bu yaxınlar efirlərdə izlədiniz ki, Oxçu çayda o mis molibdin zavodunun tullantıları axılır. O çayda olan o problemlə bağlı, yəni ki, az öncə Ekoloji Təbii Sərvətlər Nazirliyi məlumatları da bölüşdü və mütəmadi olaraq bu çaylar, əsasən transsərhəd çaylar ermənilər tərəfindən məqsədli və yaxud da ki, orada olan o zavodların tullantısının idarə olunmaması səbəblərindən çirklənilir. Qeyd edək ki, su anbarlarının və çayların olması Qarabağ bölgəsində suvarma, içməli su və enerji təminatında çox mühüm əhəmiyyət daşıyır.